Kur'an'ın hatim duası. Həmd olsun Allah'a, alemlerin Rabbine, güzel akıbet müttəqilərindir. Zalimleri ancak zulüm gözlüyür. Resulumuz Muhammed'e, onun ehli beytine ve bütün sahabelerine selat ve salam olsun. Ey Rabbimiz, bu Kur'an'ın hatmini bizden kabul et. Sen her şeyi işidensen, bilensen. Ey ihtiyar sahibimiz, tövbelerimizi kabul ele. Çünkü sen tövbeleri kabul edensen, rahimlisen. Əzəmətli Kur'an'ın bereketi ve alemlere rahmet olarak gönderdiğin kimsenin hatırına bize hidayet et. Bizleri hakka ve doğru yola müvaffaq elə. Ey kerem sahibi, bizi bağışla. Ey rahimli olan, bizi affet. Lütfün ve kereminle günahlarımızı bağışla. Ey en büyük kerem sahibi, Allah'ım, bizi Kur'an'ın ziynetiyle ziynetlendir, Kur'an'ın kerametiyle kerametlendir, Kur'an'ın şefaatiyle şefaatlendir, bizi Kur'an'ın libasına bürü, bizi Kur'an'ın şefaatiyle cennete dahil ile. Allah'ım, Kur'an'ın hürmeti hatırına bizi her cür dünya ve ahiret belasından koru. Ey rahimliler rahimlisi, bütün Muhammed ümmetine rahmet. Allah'ım, lütfün, sehavetin ve kerametinle Kur'an'ı bize dünyada dost, qəbirdə munis, qiyamətdə şəfayətçi, sirat, qıl körpüsü üzərində nur, cənnətdə yoldaş, cəhənnəmdə örtü və pərdə, bütün nemətlərə yol göstərən və rəhbər elə. Allahım, ey lütf və ehsan sahibi, sən Qur'anın hidayəti ilə bizi doğru yola yönəlt. Qur'anın kəraməti ilə bizi oddan, alovdan qoru, Kur'an'ın fəzilətiyle dərəcələrimizi ucalt, Kur'an'ı oxumaqla günahlarımızın üstünü ört. Allah'ım, əzəmətli Kur'an'ın hörmətinə qəlblərimizi pak elə, eyblərimizi gizlət, xəstələrimizə şəfa ver, borclarımızı yox elə, üzümüzü ağ elə, dərəcələrimizi ucalt, atalarımıza rəhmet, analarımızı bağışla, dinimizi ve dünyamızı islah et, düşmənlərimizi zəiflət, pərən-pərən sal, ailəmizi, malımızı, ölkəmizi hər cür müsibətdən, xəstəlikdən və bəladan qoru, bizə qüvvət ver, bizi sabit qədəm elə, kafirlər üzərində bizə qələbə çaldır. Allahım, bu Qur'an'dan oxuduğumuzun savabını, tilavət etdiyimizin nurunu, ağamız Muhammed'in, ona Allah'ın selatı və salamı olsun. Onun qardaşları olan bütün peyğəmbərlərin və rəsulların, onların hamısına Allah'ın selatı və salamı olsun. Ruhlarına, onun əhli beytinə, ailəsinin, övladlarının, hanımlarının, səhabəsinin, tabiininin və bütün nəslinin, Allah onların hamısından razı olsun. Həmçinin bizim ata-analarımızın, qardaş bacılarımızın, ustadlarımızın, şeyxlərimizin, boynumuzda haqqı olanların, istər diri, istər ölü olsun, bütün mömin kişi və qadınların, müsəlman kişi və qadınların ruhuna yetir. Ey ehtiyacları yox edən, ey duaları qəbul edən, ey rəhimlilər rəhimlisi,
öz mərhəmətinlə dualarımızı qəbul elə. Peyğəmbərlərə salam olsun. Aləmlərin Rəbbi Allaha həmd olsun.